Sərgidə İncəsənət Məktəbi şagirdlərinin 40-dan çox əsəri nümayiş olunub. Bunlardan 12-si Maral Rəhmanzadənin əsərlərinin surətidir. Hətta orijinaldan da fərqlənənləri var. Yəni, bana Həbibinin işi var orada. Məsəl üçün, çox yaxşı edib, onu toçunu kopya edib. Yəni, ümumiyyətlə, rəssamın işini kopya edəndə gələk onu düz eləyəsən. Ancaq bəziləri uşaqla gözlən, öz xarakterlərini də o əsərlərdə göstərirlər. Maral Rəhmanzadə mənim bacılarım, doğma vətənim, Azərbaycan, Azərbaycan qadını keçmişdə və indi, qadınlar müharibə illərində və bu kimi çoxsaylı əsərlərin müəllifidir. Mən Maral Rəhmanzadənin rəsmini çəkmişəm. Lənkəran qızlarının rəqsi adlanan rəsimdir. Mən bunu bir həftəyə çəkmişəm. Onun əsərləri mənim marağımı çox cəlb edirdi. Lakin bu əsərlər arasında ən çox xoşladığım mənim hal-hazırda çəkdiyim Nəfşilər əsəri olmuşdur. Qeyd edək ki, Maral Rəhmanzadənin əsərləri Azərbaycan Milli İncəsənət Muzeyi, Azərbaycan Dövlət Rəsm Qalereyası muzeylərində, Amerika Birləşmiş Ştatları və İngiltərədə şəxsi kolleksiyalarda saxlanılır. Kamal Yaşar, Pərvin Azər, Bakı.